Əziz müsəlmanlar, sizə təqdim edəcəyimiz bu material Quran işığında Əhl-i Beyt hədisləri silsiləsindən İmam Cəfər Sadiq əleyhissalamdan 50 hədis. İmam Cəfər Sadiq əleyhissalam buyurmuşdu: Fatimə əleyhissalamın evində biraz arpa var idi və o ondan quymaq hazırladı. Yemək hazır olandan sonra onu qarşılarına qoydular ki, yesinlər. Bir yoxsul gəlib çıxdı və dedi: Allah sizə rəhm etsin. Əli əleyhissalam durub yeməyin üçdə birini ona verdi. Çox keçmədi ki, bir yetim gəlib dedi: Allah sizə rəhm etsin. Əli əleyhissalam durub yeməyin digər üçdə bir hissəsini ona verdi. Sonra bir əsir gəlib dedi: Allahın rəhmi olsun sizə. Əli əleyhissalam durub yeməyin qalan üçdə birini də ona verdi və özü həmin yeməkdən heç dadmadı. Sonra Allah onların barəsində bu ayəni nazil etdi. İnsan surəsi 8-ci və 9-cu ayələr. Onlar öz iştahaları çəkdiyi halda yeməyi yoxsula, yetimə və əsirə yedirərlər və belə deyərlər: Biz sizi ancaq Allah rizasından ötürü yedirdirik. Biz sizdən nə bir mükafat, nə də bir təşəkkür istəyirik. Öz dostluq və məhəbbətini münasib yerə qoymayan kəs əlaqənin kəsilməsi təhlükəsi qarşısındadır. Əgər birinin xasiyyəti pisləşsə, onun qulağına azan oxuyun. And olsun Allaha ki, yaxşılar nicat tapdılar. Onların kim olmasını bilirsiniz? Onlar qarışqanı da incitməyən kəslərdir. Əhzab surəsi 58-ci ayə. Mömin kişiləri və qadınları etmədikləri bir işdən ötürü incidənlər, şübhəsiz ki, öz üzərlərinə böhtan və açıq aydın bir günah götürmüşlər. Əsirə yemək vermək onu əsir götürmüş şəxsin boynunda olan haqdır. Hətta o sabah öldürülməli olsa belə, əsirin kafir və ya qeyri-kafir olmasından asılı olmayaraq ona su və yemək verilməli və onunla mülayim davranılmalıdır. Əli əleyhissalam zindana salınan şəxsə müsəlmanların beytul malından yemək verərdi. Möminin qəlbi üçün çox yeməkdən ziyanlı bir şey yoxdur. Çox yemək iki şeyə səbəb olar: daşürəkliliyə və şəhvətin oyanmasına. Kim yeməkdən əvvəl və sonra əllərini yusa, həmin yeməyin əvvəlində və axırında ona bərəkət verilər və nə qədər ki sağdır, rifah halında yaşayar və cismani xəstəlikdən amanda qalar. Peyğəmbər yeməyi və ya içməli şeyi üfürməkdən çəkindirib: Qablarınızı qapaqsız qoymayın, çünki qabların ağzı örtülü olmayanda şeytan onlara ağız suyu atır və onların içindən istədiyini götürür. Nə çox nemət ki, Allah onu bəndəyə arzulamadan verib, nə çoxdur o kəslər ki, bir şeyin arzusunda olublar, amma onlar üçün başqa şey seçilib. Hicr surəsi 3-cü ayə. Qoy hələ istədikləri kimi yeyib içsinlər, ləzzət alsınlar, arzuları, ümidləri başlarını qatsın, düşər olacaqları müsibəti sonra biləcəklər. Allah Taala İbrahimi peyğəmbərliyə seçməmişdən qabaq onu bəndəliyə götürdü və onu risalət məqamına seçməmişdən qabaq nübüvvətə çatdırdı. Həmçinin onu dostluğa seçməmişdən qabaq öz rəsulu etdi və onu öz imamı etməmişdən qabaq öz dostu etdi. Bu məqamların hamısını onda toplayandan sonra buyurdu: Mən səni insanların imamı və başçısı təyin etdim. Yer üzü yarandığı gündən heç vaxt insanların unutduqları haqqı dirçəldən hər şeyi bilən höccətsiz qalmayıb.
Allahın yarattıklarına hüccəti tanınmış imamsız bərqərar olmaz. Əgər yer üzü imamsız qalsaydı, bir-birinə dəyər dağlardı. Yer üzündə həmişə hüccət mövcuddur. Çünki insanları hüccətdən başqa bir şey islah etməz və yer üzünü ondan başqa bir şey abadlaşdırmaz. İsra Suresi 71. Ayə. Bir gün bütün insanları öz imamları ilə birlikdə hüzurumuza çağıracaq. Əməl dəftərləri sağ əllərinə verilənlər onu oxuyar. Onlara tük qədər haqsızlıq edilməz. İmam Allah Taala ilə onun yaratdıqları arasında olan bir bələdçidir. Onu tanıyan mömin, inkar edən isə kafirdir. Kim bizi tanımasa və bizi inkar da etməsə, o Allahın ona vacib etdiyi hidayətə, yəni bizə tabi olmağın zəruriləyənə qaydana kimi azğındır. Əgər o azğınlıq halında ölsə, Allah onunla özü istədiyi kimi rəftar edəcək. Layiq olmadığı halda imamət iddiası edən kəs kafirdir. Əhzab surəsi 67-ci ayə. Onlar deyəcəklər, ey Rəbbimiz, biz ağalarımıza, böyüklərimizə itayət etdik. Onlarsa bizi haqq yoldan azdırdılar. Əli əleyhissalam alim idi. Və elm irsi olaraq keçir, alim öləndən sonra mütləq onun elmini və ya Allahın istədiyini bilən bir nəfər qalır. Fatimənin Allah yanında 9 adı var. Fatimə, Siddiqə, Mübarəkə, Tahirə, Zəkiyyə, Rəziyyə, Mərziyyə, Muhəddisə, Zəhra. Atam buyurardı ki, Əli İbni Hüseyin namaz qılanda ağac gövdəsinə oxşayırdı. Küləyin tərpətdiyi hissələr istisna olmaqla qətiyyən tərpənməzdi. Atam əleyhissalam Allahı çox zikr edərdi. Onunla yol gedəndə həmişə zikr dediyini görürdüm. Onunla nə vaxt yemək yeyirdimsə, görürdüm ki, zikr deyir. Cəmaatla söhbət edirdi, amma bu onu Allahı zikr etməkdən saxlamırdı. Görürdüm ki, dili damağına yapışıb, La ilahə illallah deyir, o bizi bir yerə yığardı və günəş çıxan zaman zikr deməyimizi buyurardı. Bizim Qur'an oxuya bilənimizə Qur'an oxumaq göstərişi verərdi. Qur'an oxuya bilməyənləri isə göstəriş verərdi ki, zikr desinlər. İmam Baqir əleyhissalam insanların ən gözəl səslisi idi. Qaim iki dəfə qeybə çəkilər, bir dəfə qısa və bir dəfə uzun müddətli. Birinci dəfə qeybə çəkiləndə onun yerini ancaq o həzrətin xas tərəfdarları bilərlər. İkinci qeybdə isə onun yerindən o həzrətin din yoldaşlarının xaslarından başqa heç kəsin xəbəri olmaz. Həqiqətən bu işin sahibi qeybə çəkilər. Həmin zamanda dini saxlamaq, dəvətkanını əli ilə yuxarıdan aşağı qopartmaqdan da asan olar. Odur ki, gərək bəndə Allahdan qorxsun və öz dinindən yapışsın. Kim bu iş sahibinin intizarını çəkən halda ölsə, qaimlə birlikdə onun xeyməsində olmuş kimidir, hətta Allahın peyğəmbərinin kənarında qılınc çalan şəxs kimidir. Qaim əleyhissalam Allahın əmanətləri çıxana kimi əsla zuhur etməz. Beləliklə onlar çıxandan sonra qaim Allahın düşmənlərinə qalib gələr və onları öldürər. Bizim qaimimiz qiyam edəndə Allah tərəfdarlarımızın qulaq və gözlərini elə iti edəcək ki, onlarla qaim arasında qasid olmayacaq. Durduğu yerdən tərəfdarlarımızla danışacaq və onlar onun sözlərini eşidəcək, onu görəcəklər. Ərəblərin az bir hissəsi qaim əleyhissalam ilə birlikdə qiyam edəcəklər. Bəqərə surəsi 3-cü ayə. O kəslər ki, qeybə inanır, namaz qılır və onlara verdiyimiz ruzidən sərf edirlər.
İman qəlblərdə yerləşir, İslam isə nikah, irs və qanın qorunmasının bağlı olduğu şeydir. Həqiqi imanın əlamətlərindən biri sənin haqqı hətta öz ziyanına olsa belə batildən, hətta öz xeyrinə olsa belə üstün tutmağındır. Üç xislət olmayınca heç bir bəndə imanını kamilləşdirə bilməz. Dini dərk etmək, maliyyə məsələlərini düzgün nizamlamaq və bəla və çətinliklər müqabilində səbr. Hicurat surəsi 14-cü ayə. Bədəvi ərəblər, biz iman gətirdik dedilər. De, siz iman gətirmədiniz, ancaq biz İslamı qəbul etdik deyin. Hələ iman sizin qəlblərinizə daxil olmamışdır. Əgər Allaha və Peyğəmbərinə itayət etsəniz, o sizin əməllərinizdən heç bir şey əskiltməz. Həqiqətən Allah bağışlayandır, rəhm edəndir. Allah imanı 7 hissəyə bölüb. Yaxşılıq, düzlük və doğruçuluq, yəqinlik, razılıq, vəfadarlıq, elm və səbr. İmanı qəlbdə möhkəmləndirən pəhrizkarlıq, onu qəlbdən çıxaran isə tamah və hərislikdir. Qəlbləriniz dünyadan üz çevirməyincə, onlara imanın şirinliyini dadmaq haram edilib. Möminin hörməti Kəbədən də artıqdır. Ənfal surəsi 2-ci, 4-cü ayələr. Möminlər yalnız o kəslərdir ki, Allah adı çəkiləndə ürəkləri qorxudan titrəyər. Allahın ayələri oxunduğu zaman, həmin ayələr onların imanlarını daha da artırar. Onlar ancaq öz Rəbbinə təvəkkül edər. Vaxtlı vaxtında namaz qılar və verdiyimiz ruzidən Allah yolunda sərf edərlər. Onlar həqiqi möminlərdir. Onların öz Rəbbi yanında dərəcələri vardır. Onları bağışlanma və tükənməz ruzi gözləyir. Mömin salamat olmaq üçün sükut edir və faydalanmaq üçün danışır. Mömin dəmir parçasından da möhkəmdir. Dəmir parçası oda qoyulanda dəyişir, amma mömin dəfələrlə öldürülsə də qəlbində dəyişiklik yaranmır. Hər şey, hətta yerin həşərat, sürünən və yırtıcıları və göyün quşları möminin qarşısında təslimdilər. Aralarında daha savadlı və alim ola-ola cəmaatı özünə tərəf çağıran kəs azğın bidətçidir. Qəlb heç vaxt haqqın batil və batilin haqq olmasına yəqinlik tapmaz. İsra surəsi 81-ci ayə. De, haqq gəldi, batil yox oldu. Allahın yaratdıqlarının ən mənfuru, cəmaatın dilindən qorxduğu bəndədir. Allah çox yatmağa və çox bekar olmağa nifrət edir. Üç şey, ikiyüzlülük, zülümkarlıq və xütbəsənlik nifrət və düşmənçiliyə səbəb olur. Diqqətli ol, ağzından heç vaxt, hətta özünün və qohumlarının qüdrəti ilə öyünsən belə zoraki söz çıxmasın. Yunus surəsi 23-cü ayə. Onları xilas edincə, yeryüzündə haqsız yerə zülm etməyə, azğınlığa başlayarlar. Ey insanlar, etdiyiniz zülm, haqsızlıq, fani dünya malı kimi öz əleyhinizədir. Sonra huzurumuza qayıdacaqsınız. Biz də nə etdiklərinizi sizə xəbər verəcəyik. Bəlağət dilin itiliyi və çoxlu boşboğazlıq etməklə deyil, əksinə bəlağət mənanı çatdırmaq və düzgün dəlil-sübut gətirməkdir. Cəmaatı dilinizdən ayrı şeylə yaxşılığa dəvət edin ki, sizdə çalışqanlıq, doğruluq və pəhrizkarlıq görsünlər. Allah rəhmət etsin o qövmə ki, çıraq və nur mənbəyidilər və insanları əməlləri və var gücləri ilə bizə tərəf dəvət edirlər. Tövbə surəsi 122-ci ayə. Möminlərin hamısı birdən cihada döyüşə çıxmamalıdır. Barı hər tayfadan bir dəstə, elm öyrənmək, sonra da onu dindaşlarına öyrətmək üçün qalsın ki, cəmaatı döyüşdən qayıtdığı zaman
onları Allahın əzabı ilə qorxutsun. Baş verən hər bir çətinlik və rahatlıqda Allahın məqsədi yalnız əta etmək və sınağa çəkməkdir. Ənbiya surəsi 35-ci ayı. Hər bir canlı ölümü dadacaqdır. Yoxlamaq məqsədi ilə biz sizi şər və xeyirlə imtihana çəkərik. Və siz ancaq bizim huzurumuza qaytarılacaqsınız. İlahi, bizi öz hizbində qərar ver. Amin.